Allah gör nə qədər mehribandır, deyir, əlini biri qaldırsa məndən istəməyə həya eləyirəm, utanıram əli boş qaytarmağa. Utanıram. Axı mənim bəndəm öz hörmətini saxlayıb bu əlini heç kəsin qabağında gedib açmayıb. Necə ola bilər ki, heç kəsin qabağında əl açmayan bəndəm mənim qabağımda əl açsın, mən ona əli boş qaytarım. Duanın ədəblərindən biri də budur ki, hər şeydən və hər kəsdən ümidini kəsib Allaha yönələsən. Heç nəyə arxalanmayasan Allahdan başqa. Nə qüdrəti var, nə dostu var, nə tanışı var, nə məqamı var, nə pulu var, nə sərvəti var. Hər şeydən ümidsiz olasan. Həzrəti Yusifi quyuya atanda qardaşları Həzrəti Yusifin dodağında təbəssüm görürlər. Görürlər Yusif gülür. Deyirlər Yusif niyə gülürsən? Biz səni quyuya atırıq. Deyir, bir zaman sizə baxırdım, deyirdim ki, mənim bu qədər neçə dənə qardaşım var. Bu qədər qardaşım ola-ola kim mənə ziyan toxundura bilər? Allahın işinə bax ki, indi sizin əlinizlə quyunun dibinə düşürəm. Allahdan başqa heç kəsə insan gərək söykənməsin, arxalanmasın.